Buyurun. Cənab Prezident, ilk öncə mən sizi bütün Cəbrayillər adından salamlayıram. Bütün Cəbrayillər adından sizə böyük təşəkkür bildirirəm. Çox sağ olun Cənab Prezident. Siz 2017-ci ildə Cocuq Mərcanlıya gələndə bizim ailəni qonaq oldunuz. Və dediniz ki, Qarabağ torpağı qarışına qədər azad olunacaq. Biz bunun barizini, münəssini gördüyü sizin sayəsində. Sizin rəhbərliyinizlə yaradılmış yenilməz Azərbaycan ordusu və sizin dəmir yumruğunuz, sizin qətiyyətin sayəsində bu torpaqlar işğaldan azad olundu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Şəfa diləyirik ki, onlar tez bir zamanda sağalıb həyata qayıtsınlar. Çox sağ olun, cənab prezident. Siz Azərbaycan tarixində əsl sərkərdə, əsl ali baş komandan kimi tarix yazdınız. Sizin bütün xidmətləriniz bütün Azərbaycan xalqının gözünün önündədir. Çünki işğaldan azad olmuş bütün ərazilərdə ən yüksək səviyyədə quruculuq abadlıq işləri gedir. Noyabr ayının 10-una tamam olacaq, mən bir ildir Şuşa şəhərində yaşayıram. Orada gedən o böyük quruculuq, möhtəşəm işlər və Qarabağın bütün ərazisində analog olmayan işlər gedir. Bu sizin sayəsindədir. Yəni, müharibədən çıxmış bir ölkənin bu qədər quruculuq işlər bu dünya tarixində də görünmüyor. Siz sağ olun, cənab prezident. Sizin Azərbaycan xalqı üzərində tanılmaz böyük xidmətiniz var. Siz əsil sərkərdəsiniz. Siz əsil ali baş komandansınız. Var olun. Sizə nə qədər təşəkkür eləsək bu azdır. Allah sizin canınız sağ eləsin. Ailənizlə, balalarınızla yaxşı, xoşbəxt olasınız. Və Allah təala sizi həmişə zirvədə saxlasın. Bu Azərbaycan xalqının üzərində ali baş komandan kimi, sərkərdə kimi qalasınız. Çox sağ olun, cənab prezident. Çox sağ ol. Sağ ol, Oktay. Təşəkkür edirəm. Oktay Xəzriyev o insanlardandır ki, heç nəyə baxmadan, heç kimdən qorxmadan tək başına öz ailəsi ilə Cocuq Mərcanlıda 20 ildən çox yaşayıb. Və mən sonra xəbər tutdum. Biz Cocuq Mərcanlını elə bir ətrafını təmizləyəndən sonra, mən əlim-əlimdən soruşandan sonra mənə dedi ki, belə bir ailə var, orada yaşayır, heç yerə getməyib. Hətta orada böyük təsərrüfatla məşğuldur və ordumuza da köməklik göstərir, ərzaq göndərir. Öz belə əlin zəhməti ilə əldə edilən imkanları bölüşür ordu ilə. Dedim ki, nə qədər böyük bir şəxsiyyətdir. Və Cocuq Mərcanlıya gələndə o vaxt mən əmək ordini təzə təsis etmişdim və onu heç kimə vermirdim. Heç kimə vermirdim, halbuki namizədlər var, dedim ki, yox, mən o kişiyə verəcəm o. Birinci ordini o kişiyə verəcəm. Və evində də o ordini təqdim elədim, qucaqladım, öpdüm və doğrudan və Oktay kimi insanların üstündə Azərbaycan dayanır. Sağ ol, Oktay. Sağ ol.